Uşaq pulu vermisiniz. Qazilər özlərini asır. Əlillik vermisiniz. 80 manat veteranlara pul verirsiniz. Ölən adamın ailəsinə 11 min manat verirsiniz. Ondan sonra heç bir problemlə maraqlanmırsınız. Qaz kəsirsiniz, qaza limit, suya limit. İnsanlar minimum haqqı 400 manatla dolanmağa çalışır. Neftin pulundan xalqa bir qəpik xeyri yoxdur. Bilirsiniz, mən daha belə də siyasət, miyasət heç qozmadadır. Prosto bir gördüyüm şeylərə biraz reaksiya bildirmək istəyirəm, şəxsi fikrim olaraq. Bir də buna bax. Amma sizin verilişlərə baxıram, amma səmimi deyim elə deyil. Yox, mən Azərbaycan mediasına baxıram. Azərbaycanda professional media da var. Ancaq mən sizə bir şey deyim də. Həyatda ən çətin şey vətənə xəyanət etməkdir. Əlbəttə, göz çəkildi. Mən sizə deyirəm ki, həyatda ən bir çətin şey vətənə xəyanət etməkdir, dövlətinə xəyanət etməkdir. Mən o statusda yaşayan insanlara səmimi deyirəm, mən yazığım gəlir. Hə, Düzdür. bu nə məntiqsiz danışır da. Ay Hikmət, ay sənin arvadını sikim. Neftin pulunu yeyirsiniz. Dövlət, dövlət deyirsiniz. Dövlətdə yaş, ancaq dövlət deyirsiniz. Millət demisiniz. Vətənə xəyanət deməyin, millətə xəyanət eləmək üstündür. Vətənə xəyanəti siktir elə qoy qırağa. Ona desənəm, uşaq pulu vermisiniz. Qazilər özlərini asır. Əlillik vermisiniz. 80 manat veteranlara pul verirsiniz. Ölən adamın ailəsinə 11 min manat verirsiniz. Ondan sonra heç bir problemlə maraqlanmırsınız. Qaz kəsirsiniz, qaza limit, suya limit. İnsanlar minimum haqqı 400 manatla dolanmağa çalışır. Neftin pulundan xalqa bir qəpik xeyri yoxdur. İnsanlar vətənə xəyanət eləyir. Siz qəhbənin balasıysa insanlara xəyanət edirsiniz. Vətən torpaqdır, üstünə işirsən, sıçırsan. Amma insanın üstünə sıçıb işəmirsən. Amma siz insanlara pox günündə həyat vəd edirsiniz, göstərirsiniz, verirsiniz. Başqa həyat deyirsiniz, amma başqa şey verirsiniz. Vətənə xəyanətdən danışdın və insanlara edilən xəyanətdən niyə danışmırsan? İllərdir verilən vədlərdən niyə danışmırsan? Niyə insanların haqları yeyilir? 100-dən çox qazi özünü asıb, yandırıb, kəsib. Bunların heç biri işıqlandırılmır. Əskərlər ölür, heç kəs işıqlandırmır. Rüşvət pik həddədir. 10 min adamdan 2 nəfəri cəmi prava imtahanından prava alır, imtahan verib. Hamı rüşvətlə alır. Universitetləriniz rüşvət, məktəbləriniz rüşvət, hər yer rüşvət. Hələ buna baxın bir dənə. Bir də bu. Yəni dünyanın ən bəlkə peysərin piki bu adamdır. Nə buna bax. Hikmət müəllimin bizim oppozisiyamıza yazığı gəlirsə, mənim həmin oppozisiyaya baxanda bəzi nümayəndələrə onlara gülməyim gəlir. Yaxınlaş da Turaldır, Tural Sadıqlıdır, yaxınlaş belə deyir. Onlar o telefon çək. Sənin anavı sikim Kamran. Azərbaycan dilində danışa da bilmirsən. Burada da hələ səhifəndə, rəsmi səhifəndə İlham Nazarla şəkil zad qoymusan, İlhamın şəklini qoymusan, nə isə, hər nəysə. My kart, öz kartını da qoymusan bura hələ. Ə, dilənçi qəhbənin balası. Azərbaycan dilində danışa bilmirsən. Сегодня 151-я Abi sənin ana dilin rus dilidir. Putin siksin sizin ailənizdəki qadınları. Siktirin gedin Rusiyaya da la. Hamınız rus dilində danışırsınız. Bəs düzdür. Emin Ağalov rus dilində. Sibrizi dollarla satırlar. Ay kişi. Bir geydi Avropaya qarışmırıq deyənlər Sibrizdəki evləri dollarla satır. Siktirin manatla satın da. Bəs düzdür. Nə qədər götə girən olacaqsınız da. Nə qədər götə girən olacaqsınız. Nə qədər götə girən olacaqsınız da. Millət siktirib ölür acından. Ay kişi. Bura bax bir dənə. Bayaq izləyicim atıb mənə də. Mən dünən demişdim bir ana. Baxın. Dükana olan nisyə borcun verə bilmir. Dünən canlıya qoşuldu, dedim yaz mənə, mən nömrəsini ver, dükan yazsın, mən verərəm. Bu da da millətimiz, iki uşaq anası. Kişdillah, nədən danışırsınız? Ər yoxdursa arvad ya qəhbəli eləməlidir, ya da acından ölməlidir. Anaya qayğı deyə bir şey yoxdur ölkədə. Uşaq böyüdən anaya verilən bir müavinat, pul, yardım, uşaq heç nə yoxdur. Anavızı sikim. Hikmət, evindəki dar deşikli qızlarınızı sikim. Bəs dürüz dala bu milləti sikdüz dala, bəs dürüz dala. Bu millət görürsüz soxub içinə, danışa bilmir, yatmış şirdi, buradan durursan orada yatır. Danış ki danış. Bu müsəlmana aid olan bir şeydir. Bunu sən başqa millətə eləyə bilməzsən. Başqa millətə qarşı bunu sən edə bilməzsən, adamın anasını sikərlər. Başqa millət, bir dənə sizə misal çəkim niyə edə bilməzsən, buna da qulaq asın, anlayacaqsan. Baxın. Biri çeşme yaptırmış, üzerine de kocaman yazdırmış. Herkese helal, Müslümana haram. Ortalık karışmış tabii. Mesele padişaha kadar gitmiş. Adam padişahın izahı var ancak önce dediklerimin yapılmasını isterim demiş. İyice meraklanan padişah ferman buyurmuş, dediklerini yapmışlar. Önce bir haham efendiyi hemen tutuklatmış. Tabii Yahudiler hemen ayaklanmışlar. Haham efendi suçsuzdur, kefareti neyse ödeyelim diyerek bir hafta boyunca baskı yapa yapa adamı en sonunda serbest bıraktırmışlar. Bu sefer de suçsuz bir papazı tutuklatmış. Hristiyanlar da Yahudilerin yaptıklarının aynısını yapmışlar ve papaz efendiyi kurtarmışlar. Daha sonra o yörenin en sevilen imamını hem de cuma namazının ortasında herkesin gözü önünde tutuklatmış. Ama cemaatte tık yok. Aradan bir hafta geçmiş, herkes halinden memnun. Allah bilir ne alt yedi de tutuklandı. Biz de onu adam zannederdik diye dedikodusuna bile başlamışlar. Olup biteni herkese gösteren adam en sonunda şöyle demiş. İşte bu hale gelen Müslümanlara su içmek bile haramdır. Başa? Bu günləri biz haqsız yerə tutulan dindarımızı belə müdafiə etməyib, arzunu müdafiə edibsə, bundan göt gündə həyatdan başqa sizə heç nə arzu edə bilmərəm. Başa düşdünüz? Müsəlman qədər bir-birinin dalında durmayan ikinci bir millət yoxdur. Ona görə bizə hər şey haramdır. Hər şey. Dindarlarımız tutuldu, şərləndi. 9 meydan TV qız işçiləri, mədəni, əxlaqı olanlar hamı tutuldu, şərləndi. Heç kəs bu günləri arzum üçün bütün ölkə danışır. Ona görə də belə sürünəcəksiniz. Öpürəm. Hikmət Hacıyev, düz eləyirsiniz bu millətə. Üzr istəyirəm bayaqki söyüşlərə görə.